Birinci dəfə Tavuşa səfər etdikdən sonra həmin o sərt açıqlamaların ardınca Simonyanın da bir bəyanatı oldu və mən hesab edirəm ki, kifayət qədər Paşinyanın səsləndirdiyi fikirləri müəyyən qədər yumşaltmağa xidmət edən Ermənistan cəmiyyətində onu sərt qarşılamasına imkan verməyən və yaxud da Paşinyan komandasına qarşı əks bir təbliğata çevrilməsinə imkan verməyən bir açıqlama idi. Xüsusilə nəzərə alsaq ki, bu 4 kəndin qaytarılması delimitasiya prosesinin hansı qaydada həyata keçirilməsindən asılıdır və bunlar müəyyən edilmədən Azərbaycanla heç bir sülh razılaşması imzalana bilməz bəyanatı əslində Ermənistanın Azərbaycanla münasibətlərin normallaşmasına mövqeyini daha real ifadə edirdi. Bu mənada hesab edirəm ki, birinci və ikinci səfərlər arasındakı fərq həm də Ermənistan daxilindəki o narazılıqları müəyyən qədər yatırmağa xidmət edir. Eyni zamanda həm də Azərbaycana müəyyən qədər bir təzyiq dilini göstərmiş olur. Birinci səfər edərkən Azərbaycana qarşı Ermənistanın əlində hər hansı bir təsir və ya güc nümayiş etdirmək üçün imkanlar mövcud deyildi. Amma aprelin 5-dəki görüş keçirildi. Deyirsiniz, yəni görüşdə, aprelin 5-dən sonra ürəklənir Paşinyan? Təbii ki, aprelin 5-i görüşündən sonra Ermənistan mətbuatını izləsək, Ermənistanın ayrı-ayrı siyasi xadimlərinin çıxışlarını izləsək, kifayət qədər sərt ritorikaya keçdiklərini müşahidə etmək çox rahatdır. Və bu açıq şəkildə onu göstərir ki, 5 aprel görüşündə ən azı şifahi şəkildə də olsa belə Ermənistana hansısa vədlər verilibdir. Mümkün deyil bu məsələlər yalnız 140 milyon, illik 140 milyon kiçik bir rəqəmin ayrılması ilə bağlı belə bir görüşün keçirilməsi. Yəni, vəd verilməsə belə Antony Blinkenin, Ursula von der Leyen'in və yaxud da Josep Borrell'in sırf Ermənistanın baş naziri Nikol Paşinyanla görüşə gəlməsi təbii artıq ki bir mövqe deməkdir. Bəli, bəli, bəli. Ən azı Ermənistanın yanındayıq biz. Siz tək deyilsiniz və Azərbaycanla zəif tərəf kimi masaya oturmayın. Azərbaycanla zəif tərəf kimi danışıqlara getməyin. Ən azı apavasını formalaşdırmağa xidmət edən bir görüşüydü və bu mənada mən hesab edirəm ki, Azərbaycan Prezidentinin qeyd etdiyi belə görüşlər Cənubi Qafqazda münasibətlərin gərginləşməsinə xidmət edir, ayrıca xətlərin güclənməsinə xidmət edir. Açıqlaması çox dəqiq ifadə edir.